Salam, Healthy Azerbaycan kanalına hoş gelmişsiniz. Bu dəfə sizinlə bu 3 dəniz məhsulu ilə bir-birindən fərqli, dadlı, sağlam reseptlər paylaşacağım. Həftədə ən az bir dəfə dəniz məhsulu yemək şərtdir. Çünki bizim üçün vacib olan omega 3 yağını dəniz məhsullarından mənimsədiyimiz qədər digər qidalardan mənimsəyə bilmirik. Hazırsınızsa, keçək ilk reseptimizə. İlk hazırlayacağım yemək tərəvəzli qızıl balıqdır. Bunun üçün bizə 150 qram qızıl balıq, 1 ədəd kök, yarım gül kərəmi, zeytun yağı, sarımsaq tozu, duz və istiot lazımdır. Pişirməyə ilk öncə qızıl balıqdan başlayıram. Qızıl balığı zövqə görə duz, istiot və sarımsaq tozu ilə dadlandıra bilərsiniz. Qızıl balığını duzladıqdan sonra tavanımızı orta temperatura gətiririk. Siz istəyə görə qızıl balığının qabığını da üzərində saxlayıb pişirə bilərsiniz. Lakin mən alanda üzərində qabıq yox idi və belə pişirmək də olar. Qızıl balıq özü yağlı bir balıq olduğundan onu pişirməyə əlavə yağ əlavə etmirəm. Qızıl balıq pişərkən tavanın bir qismində də tərəvəzləri əlavə edirəm. Yeməyi pişirərkən tavaya çox az su əlavə edirəm. Tərəvəzlərin üzərinə isə 2 çay qaşığı zeytun yağı əlavə edirəm. Balığın artıq kənarları bu cür ağardıqda digər üzünə çevirmək olar. Beləcə həm balığımız, həm də tərəvəzlərimiz bişdi. Tərəvəzli qızıl balığımız hazırdır. Balığın üzərinə zövqə görə narşarab da əlavə edə bilərsiniz. Pəhrizinizi qorumaq üçünsə limon suyu ilə dad qata bilərsiniz. Qızıl balıq faydalı zülal mənbəyi olmaqla yanaşı, B qrup vitaminlərlə də çox zəngindir. Ümid edirəm, bu sağlam, asan hazırlanan yemək sizin də xoşunuza gələr. İkinci reseptimiz krevetli makarondur. Bunun üçün 100 qram krevet, 70 qram makaron, siz istədiyiniz makaronları istifadə edə bilərsiniz. Mən belə dəniz qabığı formasında olanları işlədirəm. 2 ədəd pomidor, kərə yağı, duz və istiot lazımdır. Tavamızın altını orta temperatura gətirib, öncədən qaynatdığımız suyu tavaya əlavə edirik. İlk öncə makaronları pişirəcəm. Makaronlar nisbətən yumşaldıqdan sonra, suyu çəkildikdən sonra pomidorları əlavə edə bilərik. Bu mərhələdə makaronlar tam pişməsə də olar. Əgər sizdə suyu çəkilməyibsə, özünüz suyunu süzə bilərsiniz. Mən soyulmuş və konservləşdirilmiş pomidorlardan istifadə etdim. Siz istəyə görə təzə pomidorları da blenderdan keçirib əlavə edə bilərsiniz. Pomidorlar suyunu buraxdıqdan sonra krevetləri əlavə edirik. Mərhələdə kərə yağını da əlavə edirik. Krevetlər zülalə zəngindir və çox az yağa malikdir. 100 qram krevetdə 18 qram zülal və 1 qram yağ vardır. Bununla müqayisədə 100 qram qızıl balıqda isə 20 qram zülal və 16 qram yağ var. Krevetləri də əlavə etdikdən sonra ocağın temperaturunu biraz azaldıb qapaq altında pişiririk. Yeməyimiz hazır oldu. Beləcə krevetli makaronumuz da hazırdır. Siz zövqünüzə görə bu reseptdə digər sevdiyiniz dəniz məhsullarını, məsələn, midye, ahtapot, kalamarı da əlavə edə bilərsiniz. Sonuncu reseptimiz tuna ilə salatdır. Bu resept üçün 1 konserv tuna, bu da təxminən 110 qram tuna edir. 3 orta boy xiyar turşusu, yarım qırmızı bibər, göyərtilər, reyhan, soğan və yarım budaq kərəviz, limon suyu, zeytun yağı, duz və istiot lazımdır. Biz adətən konservləşdirilmiş qidalara zərərli qidalar kimi baxsaq da, bu hər zaman belə deyil. Tuna konservi çox faydalıdır və tərkibində bizim üçün çox vacib olan omega 3 yağları vardır. Bundan əlavə tunada həm də D vitamini vardır. Qış aylarında günəş azlığından əldə edə bilmədiyimiz D vitamini tuna yeyərək əldə edə bilərik. Tuna konservi alarkən mütləq tərkibini oxuyun və diqqət edin ki, tərkibində qoruyucular olmasın. Tərkibi nə qədər sadə anlaşılır olursa, bir o qədər yaxşıdır. Tunanı qaba əlavə edib parçaladıqdan sonra
Digər ingredientləri də doğrayıb qaba əlavə edəcəyik. Biber C vitamini ilə zəngindir. Qidalanmanıza çiğ halda əlavə edərək ondan faydalana bilərsiniz. Bu salata sevdiyiniz göyərtləri əlavə edə bilərsiniz. Mən təbii ki, qış aylarının əvəz olunmazı olan soğanı mütləq əlavə edirəm. Salata zövqünüzə görə duz və istiot qata bilərsiniz. Bundan əlavə salata 2 xörək qaşığı limon suyu da əlavə edirəm. Mən suda saxlanılan tunu aldığımdan balıq o qədər də yağlı deyil, ona görə də 2 çay qaşığı da zeytun yağı əlavə edirəm. Salatı çörəyin üzərinə yaxa bilərsiniz, zövqünüzə görə servis edə bilərsiniz. Mən belə kiçik kahı yarpaqlarının arasında servis etməyi çox bəyənirəm. Məncə gözə də çox xoş görünür, həm də götürüb yemək də çox rahatdır. Beləcə, tuna salatımız da hazırdır. Ümid edirəm, reseplər sizin də xoşunuza gələr. Resepləri yoxlasanız, şəkillərini mənimlə də bölüşün. Sonda isə videonu bəyənməyi, paylaşmağı və kanala abunə olmağı unutmayın. Hələlik!